Göründüyü kimi Ermənistan tərəfi silahı əl atıb. Bu proseslər Rusiya qızışdıran tərəfdə. Sərhəddə Ermənistan tərəfinin bu silahı təhrifatların cavabı qətiyyətlə verilməlidir. Bunu çıxlamasında politoloq Məhəmməd Əsədullazadə bildirib. Siyasi şərhçi deyir ki, Bu silahlı təxribatda əsas bulan Rusiyanın Zəngəzur dəhlizinin açılması əvəzinə Azərbaycanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üz qəbul etdirməyə çalışmasıdır. Dövlət sərhədində Azərbaycanı provokasiya cəlb edirlər. İkinci Nikol Paşinyan həmçinin sərhəddə vəziyyəti gərginləşdirməklə daxili siyasi vəziyyəti tam nəzarətə almağa çalışır. Daxili auditoriyaya göstərmək istiyir ki, düzəşdə getmək fikri yoxdur. Üçüncü Şuşa ətrafında atəş açmaqla Türkiyə prezidenti Ərdoğanun Şuşaya səfərinə qarşısını almağa çalışıblar. Bu prosesdə Rusiyanın da marağı var. Göründüyü kimi Qarabağda Rusiya sülhməramlı qüvələri Erməni silahlılarından Azərbaycanə qarşı istifadə edir. Əsədullazadə bildirib ki, Azərbaycan artıq 10 Noyabr birgə bəyanatının 4-cü bəndinin yerinə yetirilməsini tələb etməlidir. Qarabağda Şuşa ətrafında silahlı Erməni birləşmələri Buğun hovaya atəş açırsa, sabah Azərbaycan əsgəri və mülki vətəndaşa atəş açacaq. Rusiya sülhməralı qüvvələri də baş verənlərə seyiz qalacaq. Həmçinin bununla Azərbaycanların Xan kəndi, Xocalı, Ağdərə və Xozəvəndə qayıtması mümkün olmayacaq. Nə qədər ki Ermən silahlı birləşmələri Qarabağdan çıxarılmayıb, şühada və ətrafda təhlükəsizlik təhdidi olaraq qalacaq. Ona görə də Azərbaycan antiterror və silahlı separatizmə qarşı hərbi əməliyyatlara başlamalıdır. Azərbaycan Laçın dəhlizində Post qoyması da labüdür. Rusiya südməmli qüvələri vəziyyəti gərginləşdirmək və Azərbaycana qarşı təhribatlara rəvac verir.